Məlum olduğu kimi 1 sentyabr tarixində növbədən gələn parlament seçkiləri keçiriləcək. Bu səbəbdən də deputatlığa namizədlər təbliğat kampaniyası keçirir. Maraqlısı budur ki, ana müxalifət partiyası sayılan müsavatın namizədləri təbliğat kampaniyasında aktivdir. Belə ki, müsavat partiyasının 94 saylı Uzar Seçki İdarəsindən deputatlığa namizədi olan Zakir İsmailin apardığı seçki təbliğatı yerli hakimiyyət orqanlarını təşvişə salıb. Ona görə də yerli hakimiyyət orqanları rayon arasında onun keçirdiyi görüşlərə gəlmək istəyən seçicilərə maneələr yaratmaqla məşğuldurlar. Necə ki, Zakir İsmailin bugün Uzar rayon Qazyan kəndində seçicilərlə olan görüşü kimi. Belə ki, Müsavat Partiyasından deputatlar namizədin görüşünə maneçilik yaratsalar da 48 nəfər iştirakı ilə möhtəşəm görüş keçirildi. Görüşdə Müsavat Partiyasının məclis üzvü Elşən Əlisoy kənd sakinlərini Zakir İsmailə səs verməyə çağırdı. Qeyd edək ki, görüş barədə 94 saylı Uzar Seçki İdarəsinə sədrinə məlumat verilsə də, təhlükəsizliyi qorumaq üçün polis nəfərləri göndərilməmişdi. Onu da qeyd edim ki, Müstəqil Redaktorlar Birliyi və Həftəlik Azərbaycan Media Qrupunun apardığı rəy sorğusu hakimiyyəti təşvişə salıb. Çünki 94 saylı Uzar rayon seçki dairəsinin indiki deputatı, dırnaqarası deputatı və hal-hazırda deputatlığa namizədi olan və Uzarla əlaqəsi olmayan yap namizədi Ramil Həsənlə Müsavat Partiyasının namizədi olan Zakir İsmail arasında olacaq. Çünki 280 nəfər vətəndaş arasında apardığımız rəy sorğusunda 235 nəfər Zakir İsmailə və 15 nəfər BTV olaraq heç birinə səs verməyəcəyini, 30 nəfər isə yap namizədinə səs verəcəyini bildirib. Bu isə onu göstərir ki, əhalinin böyük əksəriyyəti Zakir İsmailə dəstək olacaq. Həftəlik Azərbaycan üçün Uzardan Aqil Mahmudlu.